Bugün Laçının günüdür, Laçının şəhər günü. Prezident İlham Əliyevin imzaladığı sərəncama uyğun olaraq hər il bu günü 26 avqustu təntənəli şəkildə qeyd edirik. Bir vaxtlar həsrətin, ayrılığın, istirabın adı olan Laçın indi qayıdışın, inkişafın və yenidən doğuluşun ünvanı kimi tanınır. Təbii ki, biz 1992-ci ilin may ayının 18-ini unutmuruq, amma 2020-ci il dekabrın 1-ini daha üstün tuturuq. Günümüzə şükür edirik. Şəhərlər də insanlar kimidir. Hər birinin öz taleyi, öz hekayəti, yazılmış qədəri var. Laçın da belədir. Bir zamanlar axarlı-baxarlı günləri də yaşayıb, qarğa-quzğun kimi üstünə daraşılıb dağıldığı taleyi də görüb. İndiki güzaranı isə bir başqadır. Laçın indi Azərbaycanın yaddaşında yalnız coğrafi məkan kimi deyil, illərlə davam edən həsrətin, mübarizənin və nəhayət zəfərin adıdır. 28 illik istirabdan sonra Laçın kimi oğullar erməniləri gəldiyi yerə qədər qovdular və Laçının taleyini dəyişdilər. Möhtərəm Prezident, Cənab Müzəffər Ali Başkomandan, əmrinizə əsasən Azərbaycan ordusu Laçın şəhərini, Zabuq, Sus yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Bugün Laçın azaddır. Bu azadlıq təkcə torpağın deyil, həm də tarixin bərpasıdır. Laçında bugün həyat yenidən qurulur. Sakinlər doğma yurda qayıdır. Böyük qayıdışın sevincini yaşayırlar. Elin geri dönüşü isə sürətlə davam edir. Laçında çox gözəl quruculuq işləri başlandı. Laçın indi bir Avropa şəhəridir və önəmli olan hər kəs öz doğma evinə qayıtdı. Daha gözəl, daha tikilmiş, daha estetik evdə. İndi Laçına baxırsan göz oxşuyur və insanlar da məmnundur ki, öz evlərində gəlib məskunlaşa bildilər. Yurt yeri dirçəldikcə, torpağa nəfəs gəldikcə, Laçının siması dəyişdikcə sakinlərin ruhu da təzələnir. Çünki insanın yurt yeri yalnız evin divarları deyil, bura həm də xatirələrin, köklərin, ata-baba nəfəsinin yaşadığı yerdir. Laçınlı Ziyalı rayonun Alıqulu kənd sakini Şahin Məmmədovun da arzusu çox sadədir. Özü şəhərdə yaşasa da, amma ata yurdunda ev tikmək, keçmiş xatirələrini yaşatmaq və ocaqlarının əbədi yanmasını təmin etmək istəyir. Məsələn, mən istəyərdim ki, heç dövlətin yardımı olmadan mənə icazə verilsin ki, mən öz ata yurdumu, öz həyətimi və evimi bərpa edim və onu öz mülkiyyətimə götürə bilim. Bu mülkiyyətə verilmə imkanı, ona sahib olmaq. Mən varisə, tutaq ki, mən evin kiçik övladıyam, evin varisi mən demirəm ki, hər kəsə. Əvvəl olunmuş evlərin sayı qədər varislərə imkan yaratsınlar ki, onlar öz evlərini bərpa etsinlər. Tanınmış Ziyalının Laçının kəndlərinə qayıdış prosesinin sürətləndirilməsi ilə bağlı daha bir təklifi də var. Digər bölgələrdə insanlar öz vəsaitləri hesabına ev ala və tikə bildikləri halda Laçındakı ata-baba evlərinin bərpası məsələsində də eyni imkanların yaradılmasının məqsədə uyğunluğunu söylüyor. İndi deyirik ki, 3 kəndi birləşdirəcək. Məsələn, Laçının Bircahan, Alıqulu, Seyidlər üçün Bircahanda dövlət bir tikəcək. Ora isə ancaq qaçqın statusunda olanlar, yəni dövlət müəssisələrində başqa məskunlaşmış insanlar qayıdacaq. Amma burada evi olan insan deyəcək ki, sən ora qayıtma, sənin imkanın var. Bəs o neynəsin? Ona imkan yaratmaq lazımdır ki, özü getsin, tiksin və yaxud öz evinə, əvvəlki evinə qayıtsın. Dağların qoynunda ucalan Laçın artıq geçmişin ağrısı ilə deyil, zəfərin təntənəsi ilə yaşayır. Bu yurd uğrunda can verən oğullar da unudulmur, vəfa və ehtiramla anılır. Ailə başkomandan başda olmaqla onun müzəffər əskərlərinin azad etdiyi yurt yerinə gətirdiyi hərbi, siyasi, iqtisadi möcüzələri isə zaman-zaman təkcə Laçınlılar yox, bütün Azərbaycan daha aydın görə biləcək və bugünə şükür edəcəklər. Deyəcəklər ki, Laçın azaddır, abaddır, xoşbəxtdir. Artıq onun günü də var, şəhər günü, hər birimizin günü. Yəni, bu günə də onun yaradana da, yaşadana da eşq olsun deyirik.